Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV Xəbərin saat 16-yı olan buraxılışını təqdim edirik. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqları nəzər salaq. Azərbaycan ordusunun hərbi polis bölmələrinin Laçın şəhəri, Zabux və Sus kəndlərində xidməti fəaliyyəti təşkil edildi. Türk Dövlətləri Parlament Assambleyası Laçın şəhərinin Zabux və Sus kəndlərinin Azərbaycana qaytarılmasına dair bəyanat yaydı. Pakistanın Xarici İşlər Naziri Bilaval Buhto Zərdari Azərbaycana təşəkkür etdi. Şuşada şəhid və qazi övladları üçün xarı bülbül yay düşərgəsi başlayır. Zaporojiya Atom Elektrik Stansiyasına yollanacaq ekspert qrupunun tərkibi açıqlandı. Amerika Birləşmiş Ştatları və Böyük Britaniya nümayəndələri missiyaya daxil edilmədi. Və təfəratıyla düz 30 il sonra azərbaycanlılar Laçının mərkəzinə qayıtdı. Bununla da düşmənin cılız ideyalarına dair ümidləri darmadağın olundu. Bütün bunlar onu göstərir ki, güc və iradə sahibi olan Azərbaycan heç bir kənar müdaxiliyə və təzyiqlərə boyun əymək niyyətində deyil. Prezident Müzəffər Ali Başkomandanın qətiyyəti ölkənin qarşısında duran istənilən məsələni həll etmək niyyətindədir. Laçın rayonu Azərbaycanın çox gözəl güşələrindən biridir. Gözəl tərbiyyəti, gözəl insanları, dağları, meşələri, yamaçları 60 minə qədər Azərbaycandır, yaşayıb orada. Nə qədər nəsillər orada qurublar, yaradıblar. Laçınlılar alimlərdilər, şairlərdilər, ziyalılardılar. Nə qədər Laçından Azərbaycanın görkəmli həm elm, həm mədəniyyət, xadimləri, həm devlət xadimləri çıxıblar. Ona görə də Laçın rayonu bu baxımdan həm təbiətinə görə, həm insanlarına görə Azərbaycanın ən dəyərli köşələrindən biridir. Arxayın ola bilərsiniz ki, bütün bu problemlərin həll olunması üçün və o cümlədən xüsusən Laçın, Şuşa probleminin həll olunması üçün bundan sonra da mən öz səylərimi əsirgəməyəcəm. Ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu tarixi və suveren ərazilərimizin sahibinə, yəni özünə qaytarılması missiyasının icrasına dair inam hələ o vaxtdan yaranmışdı. 1993-cü ildə hakimiyyətə qayıdarkən, dahi liderin mühüm vəzifə elan etdiyi məsələlərdən biri də işğal olunmuş ərazilərimizin, o cümlədən Laçının azad olunması idi. Həm ordu quruculuğunun, həm də diplomatik fəallığın artırılmasına dair görülən işlər Laçına qayıdışımızı hər gün daha çox sürətləndirirdi. 44 günlük vətən müharibəsində məğlub tərəfin imzaladığı kapitulyasiya aktı ilə Ermənistan Laçın rayonundan da çəkilmək məcburiyyətində qaldı. O cümlədən rayonun mərkəzi olan Laçın şəhəri ilə birgə Zabux və Sus kəndləri də 3 il ərzində Azərbaycan ordusunun nəzarətinə keçməli idi. Lakin hər şey gözlənilənlən tez reallaşdı. Müharibədən heç 2 il keçməmiş Laçın şəhərinə qayıtdıq. Yenə də heç bir qüvvə Azərbaycanı yolundan döndərə bilmədi. Ermənistanın bu vəziyyətlə, yeni reallıqla barışması labüddür. Çünki başqa yol yoxdur. Və qisas əməliyyatı Ermənistana bir də göstərdi ki, bizi heç kim və heç nə dayandıra bilməz. Nə kiminsə bəyanatı, nə kiminsə açıqlaması, nə hansı telefon zəngi, heç nə və heç kim. Bunu Azərbaycan xalqı yaxşı bilir. İkinci Qarabağ müharibəsi bunu göstərmişdir. Əminəm ki, qarşı tərəf də bunu bilir. Azərbaycan həm hərb meydanında, həm də siyasi arenadakı dəmir yumruğu yenə öz müsbət nəticəsini verdi. Müəyyən zamanlarda başına aldığı zərbəni unudan və Laçınla bağlı da vaxt qazanmağa çalışan İrəvana Azərbaycan diktəsi bir daha xatırladıldı. Bu məsələnin sürətli həllinin və güc nümayişinin hesabına kapitulyant ölkə mindiyi özgə atından düşməyə məcbur edildi. 3 il ərzində bütün bu prosesin icra olunmasına rəğmən Azərbaycan İl yarım ərzində bu prosesi yekunlaşdırdı və dünya standartlarına cavab verən yol artıq istifadəyə verilmişdir. Qisas antiterror əməliyyatı əməli praktiki və hüquqi müstəvidə Ermənistanı sülhə və üçtərəfli birgə bəyanatın yerinə yetirilməsinə məcbur elədi. Çoxdan həll olunmuş Dağlıq Qarabağ münaqişəsi ilə əlaqədar anlayışlar da artıq leksikondan çıxmaq üzrədir. Məsələn, Madrid prinsipləri, Minsk qrupu, status kimi ifadələr. Laçına qayıtmış isə qarşı tərəfdə olan qalan ümidləri də puç etdi.
Laçın dəhlizinin artıq yeni yolla sentyabrın birindən əvəzlənməsi o demək olacaq ki, Laçın dəhlizinin keçmiş statusu ləğv edilir. Artıq yeni status olacaqdı və bu status yeni ondan ibarət olacaqdı ki, yeni yol koridor ola bilməz. Hər şey ona işarədir ki, haqlı tərəfin ədalətsizliklə üzləşməsi heç də əbədi deyil. Müxtəlif dövrlərdə torpaqlarını itirən, əhalisi soyqırımına məruz qalan bir sözlə haqqı tapdalanan Azərbaycan ədaləti də özü bərqərar etdi. Tarixi ədalətsizliyə son verən regionun lider dövlətinin tarixi ərazilərində suverenliyinin bərpası prosesi artıq başlayıb. Heç bir amil bunun qarşısını ala bilməz. Azərbaycan əskərinin ayaq bastığı hər qarış torpaqda sancılan üç rəngli şanlı bayraq əbədi qalxanacaq. Yaşasın Azərbaycan, yaşasın Müzəffər Ali Başkomandan, Qarabağ Azərbaycandır! Rüstəm Mikayızadə, Müsal Yaraça, AzTV Xəbər. Azərbaycan ordusunun hərbi polis bölmələrinin Laçın şəhəri, Zabux və Sus kəndlərində xidməti fəaliyyəti təşkil edilib. Qeyd olunan ərazilərdə hərbi polis tərəfindən təhlükəsizlik fəaliyyətləri həyata keçirilir. Yaşayış məntəqələrində yeni qurulan stasionar və səyyar postlarda sutqalıq xidmət təşkil olunur. Buraxılış rejimi həmçinin xidmət və döyüş növbəçiliyi zamanı hərbi qulluqçular tərəfindən günün nizam qaydalarının yerinə yetirilməsinə nəzarət edilir. Nəzarət buraxılış məntəqələrində patrul xidməti həyata keçirilir, obyektlər mühafizə olunur, əraziyə daxil olan texnikanın uçotu aparılır, hərbi nəqliyyat vasitələrinin hərəkəti istiqamətləndirilir, həmçinin kolonların təhlükəsizliyi məqsədi ilə onlar müşayiət edilir. Bundan əlavə hərbi polisin tabeliyində fəaliyyət göstərən kinoloji mərkəzdə xüsusi təlim keçmiş cins itlərinin cəlb edilməsi ilə ərazidə mina axtarış tədbirləri və qaravul xidmətinin təşkili həyata keçirilir. Türk dövlətləri Parlament Assambleyası Laçın şəhərinin Zabux və Sus kəndlərinin Azərbaycana qaytarılmasına dair bəyanat yayıb. Assambleyanın katibliyi 2020-ci ili 9-10 noyabr tarixli üç tərəfli bəyanatın müddəalarına uyğun olaraq davam etməkdə olan prosesin bir hissəsi kimi Laçın şəhərinin Zabux və Sus kəndlərinin Azərbaycana qaytarılmasını təqdir edir. Türkpa qardaş Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə sadiqliyini bir daha xatırladaraq Azərbaycan və Ermənistan arasında əlaqələrin normallaşması üçün dəstəyini ifadə edir və bu prosesin Cənubi Qafqazda davamlı sülh, sabitlik və dayanıqlı inkişafa nail olunmasına töhfə verəcəyinə inanır. Mədəniyyət paytaxtımız Şuşa daha bir tədbir ev sahibliyi edir. Bu dəfə Şuşa və Bakı Gənclər İncəsənət Düşərgəsi adlı beynəlxalq layihə çərçivəsində dünyanın bir sıra ölkələrindən olan rəssamlar bir araya gəlib. Davam edəcək layihəyə 15 ölkədən 16 gənc rəssam qatılıb. Onda nəzərinizə çatdıraq ki, layihə xarici rəssamların Azərbaycan tarixindən, təbiətindən ilhamlanaraq öz əsərlərini yaratması üçün təşkil olunub. Burada ərsiyəyə gələn rəsim əsərləri sonradan kataloq formasına dərc olunacaq və xarici ölkələrdə nümayiş etdiriləcək. Tədbirə Amerika Birləşmiş Ştatları, Türkiyə, Kuba, Pakistan, Latviya, Malta, Slovakiya, Belarusdan rəssamlar qatılıb. Onlar bir həftə Şuşada qalacaq və yaradıcılıqlarını nümayiş etdirəcəklər. Biz də bugün Şuşada bu savaşın açdığı yaraları UNESCO önceliyində barışı mərkəzə alan bir anlayışla, sürdürülebilir bir kalkınma ilə, sanat ilə, güzellik ilə taşlandırmak istiyoruz. Bugün buradayız. Ben de kardeş ülkemiz Azerbaycan'a geldiğim için çok mutluyum. Burada Azerbaycan'la alakalı ben 3 tane çalışma yapacağım inşallah. Dede Korkut temalı olacak bu. Dede Korkut bizim ortak kültür mirasımız. Çektiğim resimlerde Azerbaycan'ın güzelliğini eksiltirmeye çalışmışam. Artık burada bir neçe yeri gezmişik. Ben sadece Şuşanın tabiatına vali olmuşam. Gənclər İncəsənət Düşərgəsi beynəlxalq layihəsi 2008-ci ildə Andorranın UNESCO üzrə Milli Komissiyasının təşəbbüsü ilə təsis edilib. Məqsəd mədəni fərqləri aradan qaldırmaq, təcrübə və dəyərləri bölüşmək, beynəlxalq harmoniya, birgə yaşayış, qarşılıqlı hörmət və əməkdaşlığı təşviq etməkdir. Bir çox digər ölkələrdən qonaqlarımız gəlib, rəssam qonaqlarımız gəlib ki, bu qonaqlarımız öz əsərlərini Ağdamda gördükləri mənzərlərdən ilhamlanaraq və bir də ki, Şuşanın gözəl təbiətindən ilhamlanaraq ərsəyə gətirəcəklər, həyata keçirəcəklər. Bundan sonra Füzuli, Cəbrayıl rayonlarına da səfər edilsin.
UNESCO'nun xoşmeramlı səfri Hedva Serin himayəsi altında olan beynəlxalq layihənin əsas məqsədi həm də fundamental dəyərləri, o cümlədən davamlı sülhü və mədəni özünü ifadə müxtəlifliyinin qorunması və təşviqinin təbliğidir. Şuşanın Azərbaycanın çox əsrli zəngin mədəniyyətinin, memarlıq və şəhərsalma sənətinin parlaq incisi kimi beynəlxalq aləmdə təbliği üçün sözü gedən layihə mühüm əhəmiyyət kəsb edir. Sədaqət Süleyman, Zar Bayramov, Mədinə Həmidova, AzTV xəbər. Şuşada şəhid və qazi övladları üçün Xarı Bülbül yay düşərgəsi başlayıb. Düşərgə Gənclər Fondunun dəstəyi, Zəfər Şəhid Ailələrinə Dəstək İctimai Birliyinin və Böyük Qayıdış Gənclər Təşkilatının birgə səyi ilə keçirilir. Düşərgədə 60 nəfər şəhid və qazi əmanəti iştirak edir. Düşərgənin ilk günü barədə daha ətraflı əməkdaşımız Ruslan Həsənov məlumat verəcək. Salam Ruslan, eşidirik səni. Salam Röya, bir daha xoş gördük sizi və tamaşaçılarımızı Qarabağın tacı Şuşa şəhərindən salamlayırıq. Bəli, səhər saatlarından Bakıdan Şuşa biz gəlirik şüarı ilə yola çıxdıq və artıq bu saatlarda gəlib Şuşaya çatmışıq və az sonra düşərgənin açılış mərasimi baş tutacaq və bugün proqramda nələr olacaq və 3 gün ərzində şəhid və qazi övladlarımızın xoş və mənalı vaxtı hansı formada təşkil ediləcək? Bunu bizə Sevinç Orucova bu haqda məlumat verəcək. Sevinç xanım, bir daha Şuşada xoş gördük sizi. Xoş gördük. Dəyərli şəhid övladlarımızı, əziz övladlarımızı bugün burada görməyimiz bizim ən böyük arzularımızdan biri idi və şəhidlərimizin ən böyük arzusuydu ki, bir gün onlar bu torpaqlara ayaq bassınlar. Və bugün biz gənc yaşında olan şəhid övladlarının və qazi övladlarından ibarət, 60 nəfərlik heyətdən ibarət bir düşərgə təşkil edirik. Xarı Bülbül düşərgəsi təşkil olunur Şuşada. Mədəniyyətimizin beşiyi Şuşada və Şuşa ilində təşkil olunur. Bu düşərgə artıq ikinci dəfə də təşkil olunur. Bu Şuşa ili münasibəti ilə biz qərara gəldik ki, Gənclər Fondunun dəstəyi ilə və Zəfər Şəhid Ailələrindən Dəstək İctimai Birliyinin təşkilatçılığı və Böyük Qayıdış Təşkilatının birgə təşkilatçılığı ilə Şuşada qeyd etməyi qərara gəldik. 3 günlük düşərgə ərəfəsində uşaqlar, gənclərimiz Şuşanın tarixi mədəniyyət abidələri ilə tanış olacaqlar. Şuşanın gəzməli, görməli yerləri ilə tanış olacaqlar. Eyni zamanda Şuşada onlarla karyera təlimləri, interaktiv oyunlar təşkil olunacaq və tanınmış media nümayəndələri ilə görüşlər keçiriləcək. Və bugün artıq düşərgəmizin ilk günündə düşərgəmizin açılış mərasimi olacaq. Təxminən bir saatdan sonra açılış mərasimi təşkil edəcək və sonra artıq Şuşanın görməli yerlərinə səyahət başlayacaq. Təşəkkür edirik fikirlərinizə görə və düşərgədə fəaliyyətinizdə sizə uğurlar diləyirik. Əhliyyat bəy, Böyük Qayıdış Təşkilatının idarə etdiyinin üzvüsünüz və eyni zamanda siz bir Qarabağ qazisiniz, bizim fəxrimizsiniz və Şuşada 3 gün şəhid və qazi övladları ilə birgə olacaqsınız. Bu barədə təəssüratlarınızı öyrənək. Təşəkkür edirəm. Hər bir azərbaycanlı kimi bizim üçün də həqiqətən çox qürurlu, fəxarətli bir gündür ki, qəhrəman şəhid qardaşlarımızın, o qardaşlarımız ki, cənnət Qarabağımızı bizlərə hədiyyə edib, özləri əsl cənnəti qazanıblar. Bugün bizim qəhrəman şəhid qardaşlarımızın övladları ilə, əmanətləri ilə, qazi qardaşlarımızın övladları ilə bir yerdə biz Qarabağ qazilərdə Azərbaycan Gənclər Fondunun dəstəyi ilə, Zəfər Şəhidinə Dəstək İctimai Birliyinin Böyük Qayıdış Gənclər Təşkilatının birgə tərəfdaşlığı ilə həyata keçirilən Xarı Bülbül düşərgəsində iştirak edirik. Təbii ki, təəssüratlarımız çox yüksək səviyyədədir. Bugün biz əminik ki, bizim qəhrəman şəhid qardaşlarımızın ruhları şaddır. Həqiqətən zəfər yolu ilə boyunca Füzulidə köyünə ön xəttdən cənnət uşağımıza gələnə qədər zəfər yolu boyu hər kəs qəhrəman ordumuzun 44 gün ərzində keçdiyi böyük qəhrəmanlığın döyüş yolunun şahidi olurdu və hər kəs qəlbində şəhidlərimizin ruhlarına dualar edirdi. Həqiqətən biz bugünkü günümüzə görə, bax burada şəhid qardaşlarımızın övladları ilə keçirdiyimiz bu düşərgəyə görə, hər bir şeyə görə qəhrəman şəhidlərimizə, qazilərimizə, onların ailələrinə borçluyuq. Allah xalqımızı, dövlətimizi, ordumuzu qorusun, Müzəffər Əli Başkanlığımızı qorusun. Təşəkkür edirik. Röya, mən istəyərdim ki, elə düşərgə iştirakçılarından Davud Həşimova yaxınlaşım, onun da təəssüratlarından tanış olaq. Davud, ilk dəfədir mi Şuşaya gəlirsən? Bəli, bugün mən ilk dəfədir ki, Şuşada oluram. Şuşada olmaq, yəni Qarabağın ürəyi Şuşada olmaq həqiqətən insanlara çox fərqli hisslər bəxş edir. Mən əminəm ki, şəhidlərimizin, qazilərimizin və ordumuzun vuruşduğu Şuşada öyrənmək bizim üçün həm məlumatlandırıcı, həm də çox maraqlı olacaq. Təşəkkür edirik. Düşərgəyə də biz fəaliyyətində uğurlar diləyirik. Sizə də xoş və mənalı istirahat arzuluyuruq. Röya, bizim təqdim edəcəklərimiz bunlar idi və Sevinç xanımın da qeyd etdiyi kimi
Bir az sonra düşərgənin möhtəşəm açılış mərasimi baş tutacaq. Biz çalışacağız ki, reportajlarımız vasitəsilə tamaşaçılarımıza o möhtəşəm anları təqdim edək. Bizdən bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik Ruslan ətraflı məlumata görə. Davam edirik. Laçın şəhəri, Zabux və Sus kəndlərinin Azərbaycana qaytarılması münasibəti ilə Xətai rayonundakı Heydər Əliyev parkında konsert proqramı təşkil olunub. Laçın 30 illik həsrətdən sonra əzəli sahiblərinə qaytarıldı. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Tanınmış incəsənət xadimlərinin iştirak etdiyi konsert əsl bayram ab havası yaratdı. Konserti izləyənlər arasında şəhid ailələrinin üzvləri, qazilər və Laçın sakinləri də var idi. Bugünkü gündə nə qədər çətin də olsa, bir o qədər də qürurludur, fərahlıdır danışmağım. Ona görə ki, şükürlər olsun. Mənim oğlum şəhid olmuşdu Laçın rayonunda, Laçında şəhid olmuşdu Güləbir kəndində. Mənim üçün çox qürurlu oldu ki, mənim oğlumun qanı yerdə qalmadı, Laçın alındı. Bugün əlbəttə ki, sevinirik Laçının azad olunması uğrunda belə bir tədbirdə iştirak edirik. Biz də bir şəhid analar kimi sevincimizin həddi hüdudu yoxdur ki, bizim Qarabağın torpaqları ermənilərdən işğaldan azad olundu. Fəxr edirik ki, oğullarımızın sayəsində biz də burada iştirak edirik. Konsert proqramı böyük maraqla izlənildi. Ey Müzəffər ordumun yenilməz sərdəsi, yeni tarixlər yazan Qarabağın tarixi. Allahım seçdi sizi, sevdi, sevdirdi bizə, can fədailər orduyla zəfər yaşatdın bizə. Sən seçdin zəfəri. Mədinə Həmidova, İlqar Həsənov, AzTV Xəbər. Pakistanın Xarici İşlər Naziri Bilaval Buhutto Zərdari Azərbaycana təşəkkür edib. Bu barədə Xarici İşlər Naziri rəhbəri özünün Twitter səhifəsində yazıb. Təşəkkürlər Azərbaycan deyə Bilaval Buhutto Zərdari Azərbaycanın Pakistandakı səfirliyinin Azərbaycanın Pakistana ayırdığı yardımla bağlı paylaşımına isnad edərək bildirib. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına müvafiq olaraq Pakistan İslam Respublikasında çoxsaylı insan tələfatı və iri miqyaslı dağıntılara səbəb olmuş şiddətli yağışların və daşqınların nəticələrinin aradan qaldırılması məqsədi ilə Azərbaycan hökuməti tərəfindən bu ölkəyə 2 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində yardım göstəriləcək. Ukraynada müharibənin 186-cı günüdür. Taxılla yüklənmiş daha 6 gəmi Ukrayna limanlarını tərk edib. Bu arada Zaporojye Atom Elektrik Stansiyasına yollanacaq ekspert qrupunun siyasəti açıqlanıb. Ukraynanın Odessa, Çernomorsk və Cənub limanlarından taxıl daşıyan daha 6 gəmi çıxıb. Bu barədə Türkiyənin Müdafiə Nazirliyi məlumat yayıb. Göyərtəsində buğda, qarğıdalı və arpa daşıyan yük gəmiləri Misir, Niderland, İspanya, Rumuniya və İtaliyaya yola düşüb. Döyüşlər isə davam edir. Rusiya silahlı qüvvələri Ukraynanın 4 vilayətini, Xarkov, Dnepropetrovsk, Nikolayev və Zaporojyeni atəşə tutub. Nəticədə mülki infrastruktur obyektlərinə ciddi ziyan dəyib. Bir neçə yaşayış evinin dağıldığı, 2 nəfərin yaralandığı bildirilir. Ukrayna silahlı qüvvələri Slavyan, Baxmut və Avdiyevka istiqamətində Rusiya tərəfinin hücumunun qarşısını alıb. Xersonda isə Rusiyaya məxsus 2 silah anbarı və xeyli sayədə texnika məhv edilib. Son hücumlar zamanı vilayətdə strateji əhəmiyyətli körpülərin zədələndiyi bildirilir. Zaporojye Atom Elektrik Stansiyası ətrafında da gərginlik səngimir. Münaqişə tərəfləri stansiyanın atəşə tutulması ilə bağlı qarşılıqlı ittihamlar səsləndirir. Atom enerjisi üzrə Beynəlxalq Agentliyi potensial nüvə qəzası qorxusu fonunda Zaporojye Atom Elektrik Stansiyasına yollanacaq ekspert qrupunun tərkibini açıqlayıb. The New York Times-ın məlumatına görə, qrup üzvlərinin siyasında nüvə agentliyinin rəhbəri Rafael Grossi və əsasən neytral ölkələrdən olan digər 13 ekspert var. Amerika Birləşmiş Ştatları və Böyük Britaniya nümayəndələri missiyaya daxil edilməyib. Kreml bu ölkələrin nümayəndələrini qərəzli hesab edir.
Xavər Əliyeva, İlkin Cəlilzadə, ASTV Xəbər. Sonda daha bir məlumatımız olacaq. Ali təhsil müəssisələrinə qəbul olmaq istəyən abituriyentlər, o cümlədən subbakalavrların ixtisas seçimi üçün son gündür. Proses sabah saat 9-da başa çatacaq. Dövlət İmtahan Mərkəzindən bildirilib ki, indiyə dək 65.639 abituriyent ixtisas seçimi edib. Birinci qrupda 22.004, ikinci qrupda 14.384, üçüncü qrupda 17.415, dördüncü qrupda 5.118, beşinci qrupda isə 10.355 abituriyent ərizəsini təsdiqləyib. Bu il ali təhsil müəssisələrinə qəbul olmaq üçün 51.881 plan yeri ayrılıb. Magistratura üçün isə plan yerlərinin sayı 2000-ə yaxın artıb. Belə, hörmətli tamaşaçılar, bu saat olan məlumatlarımız da bu qədər. Buraxılışımız isə 21-ci əsr verilişi davam etdirəcək. İzləməyi unutmayın. Təşəkkürlər.